Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan-Azərbaycan sərhədindəki atışmada bir erməni əskər Kiçik Çavuş Xuşudyan 1989-cu il təvəllüdlü ölüb. Oxu24.com xəbər verir ki, bu haqda məlumatı News.am saytı Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinə istinadən yayıb. Mənbə əlavə edib ki, vəziyyət hazırda stabildir.